Əziz xanımlar və cənablar, əziz dostlar, Azərbaycana xoş gəlmisiniz. Şadam ki, təklifimizi qəbul etmişsiniz və Cənub Qaz Dəhlizi Məşvələr Şurası çərçivəsində Nazirlərin 4-cü iclasında iştirak edirsiniz. Bugün biz ötən il ərzində görülən işləri nəzərdən keçirəcək və əlbəttə ki, gələcək planlarımız barədə danışacaq. Çox şadam ki, qonaqlarımız arasında köhnə və yeni dostlarımız var. Mən xüsusilə Cənub Qaz Dəhlizi Məşvələr Şurasının hər bir iclasında iştirak edən və Avropa Komissiyasının vitse-prezidenti Cənab Şevçevçi salamlamaq istərdim. Avropa Komissiyasının bu layihənin həyata keçirilməsinə dəstəyi çox mühümdür. Bugün mən həmçinin yüksək səviyyəli nümayəndələri burada bizimlə birlikdə olan Amerika Birləşmiş Ştatları və Birləşmiş Krallıq hökumətlərinə, təkcə Cənub Qaz Dəhlizi layihəsinə deyil, 90-cı illərdə Azərbaycanın təşəbbüskarı olduğu enerji təhlükəsizliyi ilə bağlı digər layihələrə verdiyi davamlı dəstəyə görə minnətdarlığımı ifadə etmək istərdim. Xüsusilə Bakı-Tbilisi-Ceyhan, Bakı-Tbilisi-Ərzurum neft-qaz layihələri Amerika Birləşmiş Ştatları və Birləşmiş Krallıq hökumətləri tərəfindən güclü şəkildə dəstəklənib. Bu dəstək davam edir və onu göstərir ki, bu ölkələrlə yaxın tərəfdaşlığımız, əlaqələrimiz bizim hamımıza, öz məqsədlərimizə çatmağa kömək edir. Əlbəttə ki, mən Cənub Qaz Dəhlizinə üzv ölkələrdən, Gürcüstan, Türkiyə, Yunanistan, Bolqarıstan, Albaniya, İtaliyadan olan tərəfdaşlarımızı, yüksək səviyyəli hökumət rəsmilərini, həmçinin tərəfdaşlarımızı, böyük komandanın gələcək üzvlərini salamlamaq istərdim. Mən artıq onları böyük komandanın üzvləri hesab edə bilərəm. Çünki biz artıq Bosniya və Hersoqovina, Xorvatiya və Montenegro ilə anlaşma memorandumları imzalamışıq. Şadam ki, bugünkü iclasda ilk dəfə olaraq bizə dost ölkələr olan Rumuniya və Türkmənistandan olan nümayəndələr iştirak edir. Onların bu iclasda iştirakı həmçinin bizim layihəmizə böyük əhəmiyyət verdiklərini nümayiş etdirir. Sözsüz ki, Şahdəniz, Tanap və TAP-a üzv olan şirkətlərin və maliyyə institutlarının güclü əzmi olmadan layihənin icrası mümkün olmazdı. Mən verdikləri töhfələrə, əzm və maliyyə dəstəyinə görə şirkətlərin və dünyanın aparıcı maliyyə institutlarının nümayəndələrini alqışlayıram. Əslində, sizin şuranın iclasında iştirakınız onu göstərir ki, biz hamımız üçün mühüm əhəmiyyət kəsb edən qlobal layihələr, enerji təhlükəsizliyi, enerji şaxələndirilməsi layihələri və regionumuzda beynəlxalq əməkdaşlığı gücləndirəcək layihələr həyata keçirən çox güclü və effektiv komanda yaratmağa müvəffəq olmuşuq. 2015-ci ildə Azərbaycan Cənub Qaz Dəhlizi Məşvələr Şurasının yaradılması təşəbbüsü ilə çıxış etdi. Çünki biz səylərimizi koordinasiya etməyə böyük ehtiyacın olduğunu aydın başa düşürdük. Əvvəlki illərdə Azərbaycan qonşu ölkələr olan Gürcüstan və Türkiyə ilə birlikdə mühüm enerji layihələri həyata keçirib. Lakin bu dəfə daha çox ölkə və şirkət cəlb olunmuşdu. Ona görə də bizim koordinasiyaya, maksimum effektivliyə ehtiyacımız var idi. Və mən çox şadam ki, Avropa Komissiyası bu təşəbbüsü dərhal dəstəklədi və 4-cü iclas Avropa Komissiyası və Azərbaycan tərəfindən təşkil olunub. Mən layihənin həyata keçirilməsinə verdiyi böyük töhfəyə görə bir daha Cənab Şevçevçə xüsusi minnətdarlığımı bildirmək istərdim. Biz artıq 4-cü dəfədir ki, görüşürük. Bu əməkdaşlıq formatı artıq effektiv olduğunu və çox yaxşı nəticələrə yol açacağını sübut edib. Cənub Qaz Dəhlizi layihəsi Azərbaycanın indiyədə çox uğurlu olan və Azərbaycana öz iqtisadiyyatını şaxələndirməyə kömək edən enerji strategiyasının əsas elementlərindən biridir. Biz enerji ehtiyatlarından istifadə edərək qeyri-neft sektoru
insan kapitalı və infrastruktura investisiya yatırmışıq. Bununla da iqtisadiyyatımızın uzun müddətli, davamlı inkişafını təmin etmişik. Sözsüz ki, bizim əvvəlki illərdə Azərbaycanda həyata keçirdiyimiz layihələr Cənub Qaz Dəhlizinin həyata keçirilməsi üçün güclü bünövrə yaradıb. Bizim enerji strategiyamız müstəqilliyimizin bərpasından bir qədər sonra başlanıb və artıq 3 il sonra, 1994-cü ildə Azərbaycan BP-nin rəhbərliyi altında dünyanın aparıcı neft şirkətləri konsorsiumu ilə müqavilə imzaladı və layihənin və investisiyaların həcmini nəzərə alaraq bu müqavilə dərhal əsrin müqaviləsi adını aldı. Ötən ilin fevralında Bakıda keçirilən sonuncu görüşümüzdən sonra keçən dövr ərzində biz eyni yataqla bağlı əsrin müqaviləsinin uzadılmasına dair yeni müqavilə imzaladıq. Hazırda layihənin müddəti 2050-ci ilə dək uzadılıb. Qarşıdakı 10 illiklər ərzində biz dünyanın ən böyük neft yataqlarından biri olan Azəri Çıraq Günəşlidə sabit və davamlı inkişafdan faydalanacaq. 1994-cü il faktiki olaraq bizim tariximizdə, Azərbaycan və dünyada neftin inkişafı tarixində dönüş nöqtəsi oldu. Bu, həmçinin Azərbaycanı dünya ictimaiyyətinə təqdim etdi, iqtisadiyyatımıza xüsusilə də ilkin mərhələdə neft və qaz sektoruna nəhəng investisiyalarının qoyulması üçün qapı açdı və Azərbaycanın etibarlı tərəfdaş olduğunu və investorlar üçün maksimum dərəcədə əlverişli investisiya mühiti yaratmaq iqtidarında olduğunu nümayiş etdirdi. Mən sadəcə olaraq xatırlatmaq istərdim ki, bizim bütün əsas neft və qaz müqavilələrimiz parlamentimiz tərəfindən ratifikasiya olunur və qanun kimi imzalanır. Bu da investorların investisiyalarına maksimum təminat verir. 2 il keçəndən sonra 1996-cı ildə Şahdəniz qaz kondensatı layihəsi üzrə müqavilə imzalandı. Və hazırda Şahdəniz hələ ki Cənub Qaz Dəhlizi üçün yeganə resurs mənbəyidir. Bu da bizim tariximizdə mühüm tarixi hadisə oldu. Çünki bu, bizə yenidən milyardlarla investisiya cəlb etməyə kömək etdi. Və Azərbaycan neft istehsal və ixrac edən ölkədən qaz istehsal və ixrac edən ölkəyə çevrildi. Bugün bu iki əsas enerji layihəsi regional əməkdaşlıqla bağlı məsələlərdə mühüm rol oynayır. Bu regionları və qitələri birləşdirən əsas kəmər infrastrukturunun tikintisini stimullaşdırdı. Bugün bu iki mega layihə regionda və Avropada enerji təchizatını şaxələndirməyə kömək edir. Sonra dənizə çıxışı olmayan ölkə kimi beynəlxalq bazarlara çıxışımız olmadığından biz kəmərlər tikməli olduq və bunun üçün bizim artıq regional əməkdaşlığa ehtiyacımız oldu. Bu da düşünürəm ki, planlarımızı yaxşı nümayiş etdirdi. Beləliklə, Bakı ilə Gürcüstanın Supsa dəniz limanını birləşdirən ilk kəmər 90-cı illərin sonunda açılaraq xam neft nəql edən kəmərlə Xəzər dənizi ilə Qara dəniz arasında ilk bağlantı yaratdı. Lakin bu yetərli deyildi, çünki bizim neft ehtiyatlarımızın tam şəkildə işlənməsi üçün bu kəmərin tutumu kifayət etmirdi. Bu səbəbdən də əsas neft kəmərinin tikintisi planlaşdırılırdı. Və 2006-cı ildə Xəzər dənizi ilə Aralıq dənizini birləşdirən Bakı-Tbilisi-Ceyhan neft kəmərinin uğurla açılışı oldu. Hazırda Bakı-Tbilisi-Ceyhan neft kəməri təkcə Azərbaycandan deyil, Xəzər dənizinin o biri tərəfində olan Xəzərin şərq sahillərindəki yataqlardan neft nəql etməklə artıq Azərbaycanı tranzit ölkəyə, tranzitdə etibarlı tərəfdaşa çevirir. 2007-ci ildə bizim tariximizdə mühüm il olub. Çünki ilk dəfə olaraq Azərbaycan qaz ixracatçısı oldu. Bakı-Tbilisi-Ərzurum qaz kəmərinin açılışından sonra
Bizim qazımız Gürcüstan və Türkiyə bazarlarına ixrac olunmağa başladı. Və bu, eyni zamanda Şahdəniz yatağının işlənilməsinin ikinci mərhələsi və Cənub Qaz Dəhlizi layihəsi üçün bünövrə yaratdı. Biz Şahdəniz yatağının işlənməsinin yeni mərhələsi üçün yeni imkanların yaradılması yollarını müzakirə edirik və əlbəttə ki, bizim qazımızı Türkiyə və Avropaya ixrac etmək üçün diametri daha böyük olan kəmərə ehtiyacımız var idi və 2012-ci ildə İstanbulda Azərbaycan və Türkiyə Trans-Anadolu Tanap kəmərinin tikintisi üzrə tarixi sənəd imzaladı. Düşünürəm ki, bu tarix regional inkişaf, əməkdaşlıq bizim ölkələrimiz üçün iqtisadi faydalara güclü təsir göstərəcək. Çünki bu da müasir tarixdə dönüş nöqtəsi oldu. Tanap Cənub Qaz Dəhlizinin fundamental elementlərindən biridir və 2012-ci il faktiki olaraq Şahdəniz 2-yə əsas investisiyalara qapı açdı. Çünki bundan sonra 2013-cü ildə Şahdəniz 2-yə investisiya yatırmaqla bağlı qərar qəbul olundu. Tanap olmadan bu mümkün olmazdı və 2013-cü il Trans-Adriatik kəmərinin Tanap layihəsinin davamı kimi seçildiyi il oldu. Beləliklə, bu görülən işlərin qısa tarixçəsidir və əlbəttə bu onu göstərir ki, biz 20 ildən çoxdur Cənub Qaz Dəhlizinin həyata keçirilməsi istiqamətində irəliləyirik və bu 20 il uğur, nailiyyətlər, inkişaf, transformasiya və regional əməkdaşlıq illəri olub. Bugün bizim artıq təkcə Azərbaycan, Gürcüstan, Türkiyə kimi 3 ənənəvi müttəfiqi deyil, daha çox ölkəni əhatə edən güclü regional əməkdaşlıq formatımız var. Ötən görüşümüzdən sonra keçən dövr ərzində Cənub Qaz Dəhlizinin həyata keçirilməsində əhəmiyyətli irəliləyiş əldə olunub. Mən sizin və Azərbaycan xalqının diqqətinə bəzi rəqəmlərə çatdıracağım. Çünki bu masa arxasında oturanlar bizim hansı mərhələdə olduğumuzu yaxşı bilir. Lakin mən demək istərdim ki, son bir ildə layihənin icrası çox uğurlu olub. Biz Cənub Qaz Dəhlizinin 4 elementinin hamısı ilə bağlı yaxşı irəliləyişə nail olmuşuq. Şahdəniz 2 yatağı üzrə işlərin 99%-dən çoxunu tamamlamışıq. Müqayisə üçün, bir il əvvəl bu rəqəm 90% olub. Cənub Qafqaz boru kəməri ilə bağlı işlərin təxminən 95%-i tamamlanıb. Bir il əvvəl bu rəqəm 90% olub. Tanapın icrası 95%-ə yaxınlaşır. Bir il əvvəl bu 70%-ə yaxın olub. Tapın icrası bir il əvvəlki 34%-lə müqayisədə 70%-ə yaxın. Ola bilsin ki, 66-67% tamamlanıb. Beləliklə, bu həqiqətən də çox mühüm inkişafdır. Bu, onu göstərir ki, 2017-ci il bəlkə də layihənin icrasında həlledici il olub və hazırda biz yekunlaşmağa çox yaxınıq. Mən həmçinin bildirmək istərdim ki, 20 il bundan əvvəl Azərbaycan, Gürcüstan və Türkiyə arasında yaradılmış regional əməkdaşlıq həqiqətən də regionumuzda və Avropada enerji sahəsində inkişafda mühüm rol oynayıb. Çünki bu regional əməkdaşlıq təkcə nəhəng, geniş miqyaslı enerji layihələrinin həyata keçirilməsinə yol açmayıb. Həm də regionumuzda sabitlik, proqnozlaşdırılma imkanı və çox səmimi əməkdaşlıq yaradıb. Eyni zamanda bu, bizə diqqəti digər nəqliyyat layihələrinə cəmləşdirməyə imkan verib. 2017-ci ilin fevralında sonuncu görüşümüzdən sonra keçən dövrdə regionda başqa mühüm bir hadisə baş verdi. Ötən il, oktyabrın sonunda Bakıda biz təkcə 3 ölkə arasında deyil, həm də Asiya və Avropa arasında yeni dəmir yolu əlaqəsi olan yeni dəmir yolu layihəsi Bakı-Tiblisi qarşısının açılışını etdik. Bu artıq Asiyadan Avropaya ən qısa yoldur. Yüklərin daşınmasına sərf olunan zamanı
İki dəfədən çox azaldır və artıq şirkətlərə xidmətlər göstərir. Əminəm ki, onlar bu layihəni ciddi şəkildə əsas prioritetlərdən biri hesab edəcəklər. Bugün artıq yüklərin artması onu göstərir ki, Bakı-Tbilisi-Qars yeni İpək yolu layihəsinin çox mühüm elementi olacaq. Və sözsüz ki, burada Qafqazda, Gürcüstan, Türkiyə və Azərbaycan arasında güclü regional əməkdaşlıq olmasaydı, neft-qaz layihələri həyata keçirilməsəydi, Bakı-Tbilisi-Qars bəlkə də reallıq üçün deyil, sadəcə tarix üçün bir layihə olacaqdı. Bu, bizim əldə etdiyimiz real nəticədir və bugün biz artıq geniş komanda ilə bu masa arxasında oturarkən görürük ki, Cənub Qaz Dəhlizi üzvü olan ölkələr arasında eyni əməkdaşlığı yarada bilərik. Bu, artıq baş verir və tərəfdaş ölkələrdən yüksək səviyyəli nümayəndə heyətlərinin iştirakı həqiqətən də bunu nümayiş etdirir. Hələ ki, Şah Dəniz Cənub Qaz Dəhlizi üçün yeganə resurs mənbəyidir. Lakin düşünürəm ki, gələcəkdə biz əlavə həcmdə resurslara, əminəm ki, biz Azərbaycanda onlara malik olacaq. Çünki bugün biz beynəlxalq tərəfdaşlarımızla fəal şəkildə yeni layihələr, Xəzər dənizinin Azərbaycan sektorundakı yeni qaz yataqları üzərində işləyirik. Xüsusilə tezliklə, ola bilsin ki, bir neçə ilə, bəlkə də bundan az müddətdə hasilata başlanacaq Abşeron yatağı, çox böyük qaz ehtiyatı olan Ümid və Baybək yatağı. Azərbaycan bununla bağlı xarici şirkətlərlə fəal danışıqlar aparır. Tezliklə, beynəlxalq əməkdaşlığa cəlb olunacağına ümid bəslədiyimiz başqa bir yataq Qarabağ adlanır və həmçinin böyük qaz potensialı olan iki yataq Dan Ulduzu və Əşrəfi. Beləliklə, Azərbaycanın təsdiq olunmuş qaz ehtiyatları Şah Dəniz yatağından iki dəfədən artıq çoxdur. 2,6 trilyon kubmetr qaza bərabərdir və əminəm ki, daha çox olacaq. Çünki bizim təcrübəmiz onu göstərir ki, ilkin olaraq gözlənilən ehtiyatlar əvvəlkindən xeyli çox olur. Məsələn, 1994-cü ildə əsri müqaviləsi imzalananda Azəri Çıraq günəşli yatağı 500 milyon tondan bir qədər çox qiymətləndirilirdi. Hazırda ən təvəzzükər şəkildə desək, bu rəqəm iki dəfə çox, 1 milyard tona yaxındır. Düşünürəm ki və ümid edirəm ki, qaz yataqlarında da eyni mənzərənin şahidi olacaq. Ona görə də qarşıdakı 10 illiklərdə Azərbaycan dünya bazarlarına enerji ehtiyatlarının etibarlı, uzunmüddətli təchizatçısı olacaq. Bugün Azərbaycan nefti bəzi Avropa ölkələrinin neft istehlakçının 3-də 1-i və ya daha çox, hətta 40%-ni təşkil edir. Və Azərbaycan öz qaz ehtiyatları ilə Avropa bazarına daxil olmağa hazırdır. Cənub Qaz Dəhlizi enerji təhlükəsizliyi layihəsidir və biz milli təhlükəsizlikdən danışarkən, əlbəttə ki, hazırda enerji təhlükəsizliyi ən vacib elementlərdən biridir. Cənub Qaz Dəhlizi enerji şaxələndirilməsi layihəsidir. Bizdə bu marşrutların və mənbələrin şaxələndirilməsidir. Bu, əsl şaxələndirmədir. Çünki yalnız marşrutların şaxələndirilməsi bizimkindən bir qədər fərqlidir. Cənub Qaz Dəhlizi enerji sahəsində əməkdaşlıq layihəsidir və əməkdaşlığın necə olmalı olduğunu göstərir. Əməkdaşlıq yalnız o zaman mümkündür ki, bütün tərəflər ondan faydalansın. Bu səbəbdən başlanğıcda bizim əsas məqsədimiz istehsalçılar, tranzit ölkə və istehlakçılar arasında yaxşı balansın tapılmasıdır. Yalnız bu halda biz uğur qazana bilərik və layihənin uğurlu icrası bizim doğru yolda olduğumuzu göstərir. İstehsalçıların və ya istehsalçının, hələ ki, cəmi bir istehsalçı var, Azərbaycan,
Tranzit ölkələrin və istehlakçıların maraqları tam şəkildə nəzərə alınır və Cənub Qaz Dəhlizi cəlb olunmuş bütün ölkələrdə bir neçə milyardlıq investisiyalara yol açır. Bu, minlərlə yeni iş yeri deməkdir. Bu, təkcə enerji deyil, həm də nəqliyyat infrastrukturu, nəqliyyat infrastrukturuna investisiya yatırılması deməkdir. Cənub Qaz Dəhlizi marşrut boyunca yerləşən və Cənub Qaz Dəhlizinin üzvü olan ölkələrin bir çox hissələrində qazlaşdırılmasına gətirib çıxaracaq. Bütün bunlar çiçəklənmə, sabitlik, proqnozlaşdırılma imkanı və əməkdaşlığa yol açır. Çünki bugün Cənub Qaz Dəhlizinin üzvü olan ölkələr Azərbaycanın çox yaxın tərəfdaşlarıdır. Azərbaycan artıq bu ölkələrin böyük əksəriyyəti ilə strateji tərəfdaşlığa dair bəyannamələr imzalayır. Hazırda biz Avropa İttifaqı ilə danışıqlar aparırıq və yeni tərəfdaşlıq sazişi də Azərbaycanla Avropa İttifaqı arasında əməkdaşlıq üçün yeni format yaradacaq. Və əlbəttə ki, əvvəlki layihələrlə yanaşı, Cənub Qaz Dəhlizi layihəsi ölkəmizə yeni faydalar verir. Azərbaycan iqtisadiyyatı şaxələndirmək, insan kapitalına investisiya yatırmaq, iqtisadiyyatı tamamilə dəyişmək üçün öz enerji ehtiyatlarından səmərəli şəkildə istifadə edib. Hazırda ümumi daxili məhsulun mütləq əksəriyyəti özəl sektorun payına düşür. Son 15 ildə iqtisadiyyatımız 3 dəfədən çox artıb, ümumi daxili məhsul 3,2 dəfə artıb. Biz işsizlik və yoxsulluğu azaltmaq üçün enerji ehtiyatlarından düzgün şəkildə istifadə etməyə müvəffəq olmuşuq. Son 15 ildə əhalimizin 1,5 milyon nəfər artmasına baxmayaraq, işsizlik səviyyəsi çox aşağı 5%-dir. Yoxsulluq səviyyəsi 5,4%, sabahlılıq səviyyəsi 100%-ə yaxındır. Biz iqtisadiyyatı şaxələndirmək üçün insan kapitalına investisiya yatırmışıq, iş yerləri açmışıq, müasir infrastruktur layihələri yaratmışıq. 2018-ci il yanvar ayının nəticələri göstərir ki, iqtisadiyyatımız əsasən qeyri-enerji sektorunda inkişaf edir. Burada iqtisadi artım 4%-ə yaxın olub. Yanvarda sənayemizin qeyri-enerji sektorunda iqtisadi artım 8,7% olub. Azərbaycanın valyuta ehtiyatları ümumi daxili məhsula bərabərdir və düşünürəm ki, iqtisadiyyatın şaxələndirilməsinin ən yaxşı göstəricisi Davos Dünya İqtisadi Forumunun qiymətləndirməsidir. Son qiymətləndirmə göstərir ki, Azərbaycan rəqabət qabiliyyətinə görə dünyada 35-ci yerdədir və inkişaf etməkdə olan ölkələr arasında inklüziv inkişaf indeksinə görə Azərbaycan 3-cü yerdədir. Bizdən əvvəl yalnız 30 inkişaf etmiş ölkə və 2 inkişaf etməkdə olan ölkə var. Bu, o deməkdir ki, biz rəqabətlilik və inkişafa görə 33 və 35-ci yerdəyik. Bu, bizim enerji faktoru ilə dəstəklənən siyasətimizin göstəricisi və siyasətimizin nəticəsidir. Sözsüz ki, biz Azərbaycanda yeni enerji inkişafı ilə bağlı tərəfdaşlarımızla fəal şəkildə işləməyə davam edəcəyik. Lakin eyni zamanda qonaqlarımıza məlumat vermək istərdim ki, əlbəttə ki, bizim üçün ən vacibi qeyri-enerji sektorudur. Bütün bunlar qısaca olaraq ölkəmiz və tərəfdaşlarımız üçün layihənin faydaları haqqında məlumat idi və onu göstərir ki, Avropanın uzunmüddətli enerji layihəsi olan Cənub Qaz Dəhlizi layihəsi ölkələrimizə müsbət nəticələr verəcək. Bir daha bizimlə birlikdə olduğunuza görə təşəkkür etmək istərdim. Fürsətdən istifadə edərək sizi gələn il Məşvərə Şurasının 5-ci iclasına dəvət etmək istərdim. Düşünürəm ki, həmin vaxta qədər Cənub Qaz Dəhlizinin 3 mühüm segmenti artıq işə salınmış olacaq və bizim qazımız öz bazarlarına çıxış əldə edəcək.